mənim yoldaşım 2006-cı ildə Todina şirkətində fəhlə olaraq işə girib, işlədiyi müddətdə 10 metr yüksəklikdən yıxılıb, ağır kəllə beyin travması alıb. Kanalımıza müraciət edən Teymur Qədirovun həyat yoldaşı bildirir ki, onun yoldaşı 2006-cı ildə Totina şirkətinə fəhlə olaraq daxil olub və çalışdığı şirkətdən 10 metr yüksəklikdən yıxılıb. Nəticədə ağır kəllə beyin travması alaraq əmək qabiliyyətini itirib. Əlavə edir ki, 16 ildir təqaüd alırdı, lakin 2021-ci ildə yoldaşının pensiyası kəsilib. Bundan əlavə olaraq isə çalışdığı İtaliya şirkətindən xəstə olduğu üçün sadəcə 96 manat ödəniş alırlar. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək onlara köməklik göstərilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən Qədirov Teymur Sədirxanoğlu həyat yoldaşıyam. Biz 2006-cı ildə ailə qurmuşuq. Mənim yoldaşım 2006-cı ildə Todina şirkətində fəhlə olaraq işə girib, işlədiyi müddətdə 10 metr yüksəklikdən yıxılıb, ağır kəllə beyin travması alıb. O şirkətdə yıxılarkən oradan dövlət buna pensiyaya ayırıb. 16 ildir, 15 ildir, 2006-cı ildən bəri, 2006-dan 2021-ci ilin işin ikinci ayına qədər biz pensiyaya alırıq. Mənim yoldaşım pensiyaya alır. Kəllə beyin travması alıb, ağlını itirib, ağır dərəcəli ağlını itirib. Mən 15 ildir ağlını itirib, bax, elə bil ki, o əsəb xəstəsi olan bir insanla yaşayıram. O danışa bilmir, cümlə qura bilmir. Bir yerə gedir, işə girmək istəyir, məsələ başından xəstədir. Danışıq tərzini itirir, heç kim o işə qəbul eləmir. Başından travma alıb, əqli zəifliyi var, ağır dərəcəli travma alıb. İndi bugünə qədər, 2021-ci ilə qədər aldığımız pensiyanı, dövlətdən aldığımız pensiyanı bizə vermirlər. Biz də buna görə müraciət eləmişik, Əlil Bərpa Mərkəzinə 4 dəfə getmişik. Bizə hər dəfə gedəndə bəhanələr gətirirlər. Bizdən başqa-başqa sənədlər istəyirlər. Bir sözlə, sizdən yardım istəyirik. Hörmətli prezidentimizdən, İlham Əliyev cənablarından yardım istəyirəm. Birinci xanımımız Mehriban xanımdan yardım istəyirəm. Bizə köməklik edəsiniz. Bizim yaşayışımız çətindir. Dərman almağa pulu yoxdur. Xahiş edirəm sizdən, bizə köməklik edin. Kanal 13 olaraq məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Tural Qurbanovla əlaqə saxladıq. Onun sözlərinə görə Qədirov Teymur Sədirxan oğlunun əlilliyinin qiymətləndirilməsi Kürdəmir rayon mərkəzi xəstəxanası tərəfindən tətbiq edilən göndəriş əsasında və onun iştirakı olmadan aparılıb. Qiymətləndirmə zamanı müəyyən edilib ki, tibb müəssisəsi tərəfindən elektron sistemə daxil edilən göndərişdə Teymur Qədirovun səhhətində ağırlaşma olduğu təsdiqləyən heç bir diaqnostik müayinə qeyd edilməyib. Bu səbəbdən də əlillik təyinatına imtina qərarı verilib. Bununla belə Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinə dəvət ediləcək və mövcud sağlamlıq vəziyyəti əyani şəkildə ətraflı müayinə olunacaq. Müayinənin nəticəsinə uyğun qərar veriləcək, deyə o bildirib.